Bunun insan orqanizmində necə baş verdiyi dəfələrlə böyüdülmüş laparoskopik texnika ilə yetişmiş yumurta hüceyrədən başlayaraq addım-addım izləmək olar. Vaxtı çataraq yetişmiş yumurta hüceyrə yumurtalıqdan çıxıb uşaqlıq borusu ilə irəliləyir. Məhs daxildən görüntüsünü izlədiyimiz uşaqlıq borusunda yumurta hüceyrə spermatozoidlə mayalanmalı və yenidən həyatın başlanıcı qoyulmalıdır. Baş kişi cinsiyyət hüceyrəsi necə və hardan formalaşır? Kişi cinsiyyət sisteminin istehsalçı orqanı olan xayalarda yetişən kişi cins hüceyrələri xaya artımında toxumun tullanmasına qədər gözləyir. Toxumun tullanması zamanı toxum daşıyacaq axaclarla keçən sperma kütləsi toxum kisəciklərində və prostat vəzində nefrozonla şirə ilə qarışaraq hamilə etməyə hazır vəziyyətə gəlir. Bu yolun davamı olaraq toxum tullayacaq axaclar da keçib, sidik kanalına çatan sperma kütləsi cinsi akt zamanı sidik kanalının xarici